أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إِنَّا أَنزَلْنَاهُ فِي لَيْلَةِ الْقَدْرِ وَمَا ليلة القدر خير من ألف شهر. تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر. سلام هي حتى مضلع الفجر. الله أكبر. صدق الله العظيم. رحمن ve rahim olan Allah'ın adıyla. Qadir gecəsinin fəziləti. Hazreti Ayşe radiyallahu anha deyir ki, Resulullah sallallahu aleyhi ve sellem Ramazanın son 10 günündə məscidə çəkilərək özünü ibadətə həsr edər və belə buyurardı. Qədir gecəsini Ramazanın son 10 günü içərisində axtarır. Ebu Hureyre radiyallahu anhdən rəvayət edildiyinə görə Resulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Qədir gecəsini fəzilət və müqəddəsliyinə inanaraq və savabını yalnız Allahdan gözləyərək ibadət və itaətlə keçirənlərin keçmiş günahları bağışlanır. Həzrət Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbərimizdən, ey Allahın Rəsulu, Qədir gecəsinin nə zaman olduğunu bilsəm, o gecə necə dua edim deyə soruşdum. Resulullah sallallahu aleyhi və səlləm belə cavab verdi. Allahım, sən çox əff edənsən, kerimsən, əff etməyi sevirsən, məni bağışla deyə dua et. Allahu Teala'nın sonsuz mərhəmət və lütfünün əlamətlərindən biri də Qədir gecəsidir. Bəndələrinə hər fürsətdə asanlıq bəxş edən Rəbbimizin bizə ehsan etdiyi ən böyük fürsət məhz bu gecədir. Çünki bu bir gecə 1000 aydan, yəni 83 il 4 ay kimi uzun bir ömürdən daha xeyirlidir. Həzrət Peyğəmbərimizə ümmətinin ömrü göstərilmişdir. Resulullah sallallahu aleyhi ve sellem bu müddətin əvvəlki insanların ömrü ilə müqayisədə çox qısa olduğu qənaətinə gəldi. Ümmətinin onlar qədər salih əməllər etməkdən məhrum qalacağını düşündü. Bunun müqabilində Allahu Teala ona və ümmətinə 1000 aydan daha xeyirli olan Qədir gecəsini lütf etdi.
Bir gün Allah Resulü sallallahu aleyhi ve sellem ashabına İsrail oğullarından bir nefer hakkında danıştı. Şamuni Gazi adlı bu adam, 1000 ay Allah yolunda silahı kurşanarak cihad etmiş, gecelerini de ibadetle geçirmişti. Müslümanlar heyret içerisinde ona iddia ettiler. Bunun mukabilinde Allah-u Teala Muhammed ümmetine olan lütuf ve merhametini beyan etmek için Kadir suresini nazil etti. Bu ayet-i kerimelerde Yüce Rabbimiz belə buyurur: Həqiqətən biz onu, Quranı, Qədir gecəsi lövh-i məhfuzdan dünya səmasına nazil etdik. Ya Peyğəmbər, sən nə bilirsən, haradan bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsi savab cəhətdən 1000 aydan daha xeyirlidir. O gecə mələklər və ruh, Cəbrail Rəbbinin izni ilə həmin gündən gələnin Qədir gecəsinə dək dünyada baş verəcək hər bir işdən dolayı Allah dərgahından əmirlər alaraq yerə inərlər. O gecə dan yeri sökülənə kimi büsbütün salamatlıqdır, əminamanlıqdır. Allah-u Teala bizim Peyğəmbərimizə nübüvvət verdiyi və müqəddəs kitabımızı göndərməyə başladığı gecəni ən mübarək gecə etmişdir. Bu, həm Peyğəmbərimiz ilə Quranın, həm də Qədir gecəsinin şərəf və dəyərini ifadə etməyə kifayətdir. Allah-u Teala Duxan surəsində biz onu mübarək bir gecədə, Qədir gecəsində nazil etdik buyurmaqla, Qədir gecəsinin bərəkətini və ehtiva etdiyi xeyrin bolluğunu xəbər verir. Allah Resulü sallallahu aleyhi ve sellem də belə buyurmuşdur: Ramazanda 1000 aydan daha xeyirli bir gecə vardır. Kim onun xeyrindən məhrum olarsa, çox böyük bir şeydən məhrum qalmış deməkdir. Bu gecədə edilən ibadətlər, İçərisində Qədir gecəsi olmayan 1000 aydan edilən ibadətlərdən daha xeyirlidir. Bu gecədə edilən ibadətlər, içərisində Qədir gecəsi olmayan 1000 ayda edilən ibadətlərdən daha fəzilətlidir. Gələn ilə qədər cərəyan edəcək hadisələr mələklərə bu gecə bildirilir. Bu gecə yer üzünə başda Cəbrail aleyhissalam olmaqla çoxlu sayda mələk inir. Həmin gecə dan yerinin ağarmasına qədər əminamanlıq və rəfahla doludur. İnsanlar hər cür pisliklərdən qorunurlar. Yer üzünə inən mələklər baş çəkdikləri hər möminə salam verir, onlar üçün dua və istiğfar edirlər. Qiyamətdə də ibadətlərinə şahidlik və o bəndə üçün şəfaət edəcəklər. Birinci hədisimizdə Qədir gecəsinin Ramazanın son 10 günü içərisində axtarılması tövsiyə edilir. Digər rəvayətlərdə son 10 günündəki tək gecələrdə 24-cü gecəsində, 27-ci gecəsində axtarılması da tövsiyə edilmişdir. Bir qrup sahabələr yuxularında Qədir gecəsinin Ramazanın son 7 gecəsində olduğunu görmüşlər və bunu Allah Rəsuluna bildirmişlər. Bunun müqabilində Rəsulullah sallallahu aleyhi və səlləm Qədir gecəsi ilə bağlı yuxularınızın Ramazanın son 7 gecəsi üzərində toplandığını görürəm. O halda Qədir gecəsini axtaran onu Ramazanın son 7 gecəsində axtarsın buyurdu. Allah Resulü sallallahu aleyhi ve sellem o gecənin əlaməti olaraq bunları da xəbər vermişdir. Qədir gecəsinin səhəri günəş parıltısız doğar, yüksələnə qədər sanki bir tas kimidir. Qədir gecəsi aydınlıqdır, nə isti, nə də soyuqdur.
bulutsuz, yağışsız və küləksizdir. O gecədə ulduz uçması da olmaz. Qədir gecəsinin gizlədilməsindəki hikmət, insanları ibadətə təşviq etmək, Allaha yalvarıb yaxarmaq, dua etmək üçün daha çox vaxt ayırmalarını təmin etmək və beləliklə ibadət səviyyələrini yüksətməkdir. Qədir gecəsini axtaran hər bir bəndə vaxtını ibadətlə dəyərləndirməyi öyrənər və digər vaxtlarda da bu gözəl vərdişi davam etdirər. Yaxşılıq və ibadət zamanla onu mələklər dərəcəsinə yüksəldər. Həmçinin əldə edilən nəticənin dəyəri doğrunda qatlanılan çətinliklər nisbətindədir. Bu səbəbdən də bu qədər fəzilətli bir gecəyə nail ola bilmək üçün bir az cəhd etmək lazımdır. Qədir gecəsinin gizlənməsi insanların ona arxayın olaraq günah iş görməklərinə mane olur. Həmin gecəyə bilə-bilə hörmətsizlik edənləri də min ay günah iş görmüş kimi olmaqdan xilas edir. Bütün bu səbəblərə ciddi yanaşan hikmət əhli insanları diqqətli olmağa dəvət edərək, hər gecəni qədir bil, hər gördüyünü Xızır demişlər. İkinci hədisimizdə qədir gecəsini əhya edənlərin günahlardan təmizlənəcəyi müjdələnir. Ancaq bunun üçün iman və ixlas əsas şərtdir. Yəni, insan Allah Rəsulunun sözlərinə qəlbən inanıb, o gecənin fəzilətini qəbul edərək və savabını da yalnız Allahdan gözləyərək ibadət edəcəkdir. Belə olduğu təqdirdə günah çirkabından xilas olar, yeni doğulmuş bir insan saflığı ilə səhərə çıxar. İnsanın bağışlanması çox mühüm bir müvəffəqiyyətdir. Çünki bir şey əvvəlcə kirlərdən təmizlənir, sonra gözəlliklərlə bəzənir. Ona görə də hər şeydən əvvəl istiğfara sarılmaq lazımdır. Rəsulullah sallallahu aleyhi və səlləm Ramazan ayı boyunca digər aylara nisbətən daha çox ibadət edər, Qədir gecəsini əhya edə bilmək üçün xüsusən son 10 gün özünü daha çox ibadətə həsr edərdi. Bu günlərdə gecəni əhya edər, ailəsini oyandırardı. Üçüncü hədis şərifdə Qədir gecəsində oxunacaq dualardan biri öyrədilir. Bundan başqa digər dualar da ediləcəyi kimi bu gecədə namaz qılmaq, Quran oxumaq, tövbə və istiğfar ilə məşğul olmaq, Allahı zikr etmək, salavat demək və təfəkkür etmək kimi ibadətlər edilməlidir. Üzərində namaz borcu olanların nafilə namazı qılmadan əvvəl, heç olmasa 5 vaxt qəza namazı qılmaları daha doğrudur. Bunlara əlavə olaraq Qədir gecəsinin gündüzünü də kiminsə qəlbini almaq, xeyriyə məqsədli məsrəflər etmək, qəribləri sevindirmək kimi salih əməllərlə əhya etmək lazımdır. Qədir gecəsindən nəsibini almanın ən minimum həddi isə axşam, gecə və sübh namazlarını cəmaatla qılmaqdır. Bütün gecəni oyaq qalmaq hamıya nəsib olmasa da, ancaq Rəsulullah sallallahu aleyhi və səlləmin sünnəsinə uyaraq son 7 gecədə yuxunu azaldıb ibadətləri artırmaq, gecənin əvvəlindən və axırından müəyyən bir vaxtını ibadət üçün ayırmaq hər kəsin tətbiq edə biləcəyi bir üsuldur. Ramazan, oruc və Qədir gecəsinin fəzilətlərinə baxmayaraq, bu mübarək aydan bağışlanılmadan çıxan nəsibsizlər hallarına acınılası insanlardır. Onlar xeyir və rəhmətdən uzaqlaşmaq üçün təkidlə inad edirlər. Bu səbəbdən Rasulullah sallallahu aleyhi və səlləm Ramazana çatıb günahları əff edilmədən çıxan kəsin